Salam dada balası, salam. Ne desem dada balası? Gördüğün kimi möhtəşəm Talış dağlarının ətəyindəyəm. Möhtəşəm Talış dağlarının ətəyində yerləşən Siyablı kəndindəyəm. Əziz dostum, bugün sənə təqdim edəcəyim bu bağ evinin qiyməti sözün əsl mənasında su qiymətinədir. Diqqətlə bax, axırda sənə qiyməti də elan edəcəyim. Hətta ev sahibinin öz nömrəsini də yerləşdirəcəm. Bu belə söhbət yoxdur ya, bilirsən də bu nə deməkdir? Ev sahibinin öz nömrəsini yerləşdirirəm, bu deməkdir ki, narahat olma, şot əvvəlcədən çatıb. Deməli bu sözü gedən bu bağ evi Siyablı kəndində 60 sot torpağın içində yerləşir. Qupçalı torpaqdır. Qiyməti axırda elan eləyəcəyəm. Şoka düşəcəksən dədə balası. Yəni bunu sırf bağ evi kimi istifadə elə. Yəni düşünmə ki mən gələrəm burada nəsə bir iş görərəm. Yox, bağ evi kimi istirahət üçün istifadə eləyəcəksən gəl baxaq. Deməli yuxarıda tam təmirli 3 otaqdır. Dostlar, 3 dənə bax belə otaqdır. Bir otaq burdadır. Gəlin baxaq. Bir otaq buradadır. Kifayət qədər böyük ölçüləri var. Hardasa 4.5-in 4.5-a. Ümumi kvadrat metrəsi yuxarı ikinci mərtəbənin ümumi kvadrat metrəsi 100 kvadratdır. Birinci mərtəbədə 100 kvadratdır. Ümumi 200 kvadrat metrədən ibarətdir bu ev. Birinci mərtəbə təmirsizdir. İkinci mərtəbə isə tam təmirlidir. Burada da mətbəxdir, təmirli mətbəxdir. Bütün əşyalar qalacaq. Gördüyünüz bütün əşyalar qalacaq. Sırf bağ evi kimi buranı istifadə edəcəksiniz. Və burada da sanitar qovşağıdır. Burada sanitar qovşağıdır. İşıq hardadır görüm. Bir otaq da buradadır. Deməli 3 otaq, bir mətbəx, bir də sanitar qovşağı, ikinci mərtəbə. Bir otaq da burada. Yəni necə lazımdır istifadəyə yararlı otaqlardır. Qiyməti bilmək istəyirsiniz yəqin ki, telefon nömrəsini yerləşdirirəm. Telefon nömrəsini ev sahibinin bir daha deyirəm, təkrar edirəm. Yəni siz burada heç bir maklərə, heç bir vasitəçiyə, heç bir əmlakçıya pul ödəməyəcəksiniz. Ev sahibinin birbaşa telefon nömrəsini yerləşdirirəm. Şotu çatıb narahat olmayın. Qiymət 60 sot torpağa TV hesablamıram ha. Hələ 60 min manat. Necədir sənin üçün? Su qiyməti nədir? Özdə Lerikin qulaq suyunun qiymətinə. 60 sot torpaq, 2 mərtəbəli ev, 200 kvadrat metrə, 60 min manat, həm də qupçalı. Yenə məndən narazı. Sağ ol, dədə balası. Bura kim gəlsə qonaq, valih olur dədə balası. Sən də gəl gör necə yerdir bu canıb dədə balası.